Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 2023-cü ildə korporativ sosial məsuliyyət tədbirlərində fəal iştirakı ilə seçilən sosial tərəfdaşları mükafatlandırdı. Nazirliyin tabeliyindəki Dost İnklüziv İnkişaf və Yaradcılıq Mərkəzində keçirilən tədbirdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Gənclər və İdman Naziri Fərid Qayıbov, Ombudsman Səbinə Əliyeva, digər qurumların nümayəndələri və işə götürənlər iştirak etdilər. Tədbirdə çıxış edən Sahil Babayev, Prezident İlham Əliyevin tapşırıqları əsasında əhalinin sosial müdafiəsinin gücləndirilməsi, həssas qrupların qayğı ilə əhatə olunması istiqamətində aparılan ardıcıl sosial islahatları, əldə olunan sosial nailiyyətləri diqqətə çatdırdı. Sosial siyasət, məşğulluq siyasəti dövlətimizin həyata keçirdiyi ana siyasətlərdən biridir. Əlbəttə, burada çox önəmli xətti dövlət proqramları ilə yanaşı bizim özəl sektorun iştirakı fəaliyyətdə tutur. Çünki özəl sektorun dəstəyi olmadan, korporativ sosial məsuliyyət proqramları həyata keçirilmədən onların əhatə dairəsini genişləndirmək mümkün olmaz. Məsələn, ölkə başçımızın elan etdiyi məşğulluq marafonu, müharibə veteranları, müharibə əlilləri, şəhid ailə üzvlərinin işə cəlb olunması üçün məşğulluq marafonunda 600-dən artıq bizim sahibkarlıq subyektimiz aktiv iştirak elədi. Onların dəstəyi ilə minlərlə bu kateqoriyadan olan insanlarımız işə götürüldü. Tədbirdə 11 nominasiya üzrə sosial tərəfdaşlara mükafatlar təqdim edildi. Şəhid ailələrinin, müharibə iştirakçılarının, əlilliyi olan şəxslərin, qadınların, gənclərin, pensiya yaşına 2 ildən az qalmış şəxslərin, cəza çəkmə yerlərindən azad edilmiş şəxslərin və başqalarının məşğulluğunun təminatına dəstək verən ən aktiv özəl sosial tərəfdaşlara, habelə əmək və məşğulluq alt sistemi üzərindən göndərişlər əsasında ən çox əmək müqaviləsi bağlayan və bu alt sistemə ən çox vakansiya yerləşdirən özəl sosial tərəfdaşlara mükafatlar verildi. Qalibləri rəqəmsal yanaşma ilə müəyyən edirik. Bizim əmək və məşğulluq alt sistemində müxtəlif kateqoriyalarda ən çox əmək müqaviləsi bağlayan, ən çox vakansiya təqdim edən, ən çox bizim göndəriş əsasında demək, əmək müqaviləsi bağlayan şirkətləri rəqəmsal mühitdə seçirik və bu seçim il ərzində bizim korporativ saytdə müəyyən edilir və bütün şirkətlər də bunu görə bilir. Yəni, tam şəffaf şəkildə biz bunu təmin edirik və burada da məqsəd əlbəttə ki, ölkənin sosial siyasətinin təmin olunmasında ölkə rəhbərinin də hər zaman vurguladığı kimi özəl sektorun, vətəndaş cəmiyyətinin daha aktiv iştirak etməsidir. Qeyd edək ki, korporativ sosial məsuliyyət tədbirlərində fəal iştirak edən sosial tərəfdaşların 2022-ci ildə Nazirlik tərəfindən hər il üzrə mükafatlandırılması tədbirləri keçirilir.